Valide Hanım, ben özür dilerim. Size çok danıştım. Söz sizde. Çoxdandır xalqımız sizi görmüyor. Tamaşaçılarımız da darıxıblar. Əvvəla bir daha təbrik edirik. Təzə evinizdə azı şirin yaşayasınız. Çok sağ olun Qurban Bey. Yaxşarımız xeyir olsun. Bəyəm bəyə salam edirəm. Bizi dinləyən bütün dünya Azərbaycanları. Kimliyinə, milliyyətinə, vəzifəsinə asıl olmaya hər bir kəsə haqqı yandırın. Hər bir kəsi salamlayıram. Var olun, nə yaxşı ki varsınız. Qurban Bey, bugün eşitim tərtər işinə danışırız və istintakın geçişindən. Yadınızdadır, mən sizə dedim ki, Qasım Məmmədov deyəndə ki, Nimət Məhərrəmovun, Sevinç xanımın bir də Fərzəlin yanında deyəndə ki, hərə bir şey istəyib, biri mal qara, sanki baş prokurorda istintak yox, ancaq ehtiyaclar ödənilir. Qatillərin tutulması cinayət işi getmirdi, ancaq kiminsə hansısa ehtiyacı varsa, güya o ödənilirdi. Hərə bir şey istəyib, birində komutan istəyibdi. O söhbətdən sonra ora qədər şübhəm var idi, amma o söhbətdən sonra tam bildim ki, bizim bütün ətrafımızı, bax, əslində bu tərtər işi araşdırıb, güya ki, tapılıb, zərərçəkən kimi tanınların hər birinə dağılmaq 4-cə nəfər qaldı yanımızda. Bunun hamısını baş prokurorluqda, indi Kamranın əmri nə olsun, kim olursa bunu Qasım Məmmədov elədi. Birbaşa Qasım Məmmədov elədi. Qalmışdı, yegan 4 nəfərimiz qalmışdı. O 4 nəfəri də etibarsızlaşdırmaq üçün, bir-birinə şübhə oyatmaq üçün, deməli, ən etibarı qalan Vaqif Abdullayev, Nemət Məhərrəmov, Şəhriyar Zeynalov, Ruslan Fərzəliyev. Bizim bunların da arasına şübhə salmaq üçün hərə bir şey istəyib, komutan da bir şey istəyibdi. Bu söhbətdən sonra mən də onu, əgər bax bu efir, bu kanal olmasaydı, yəqin ki, bunu da bacaracaqlar. Həmin vaxtı mən dedim, Vaqif balığa getmişdi, danışa bilmədi. Sonra ama buradan bir daha deyirəm, nətər olmuşdu ki, hər kəsin maraqlanırdı, nə ilə dolanırsan, şəxsən mənlə də maraqlanmışdı, ailə ilə, bütün zərər çəkənlərlə maraqlanırdı insan. Bizim nə ilə dolanırsınız? Bəli, kim hardan gələcəyi, nədir, nə ilə xəstəsi falan, ailə şəraiti ilə də belə maraqlanırdı. Yəni, hansısa bir güya köməklik kimi çalışırdı ki, mən onu o cür başa düşürdüm ki, güya ki, vəziyyəti yüngülləşdirmək üçün tərtər zərər çəkənlərin haradasa vəziyyəti yüngülləşdirməyə çalışırlar. Bir yanında güya ki, istintak aparılırdı. Bizi hər dəfə deyəndə, əvvəlcə birinci gündən bir ay yarıma, iki aya görün nələr baş verəcək deyən Qasım Məmmədov artıq bilirsiniz, üçüncü ildir. Bir aydan sonra, iki aydan sonra bir ayda dözün görün nələr olacaq və bu işə Qasımla biz tutaqlaşandan sonra birbaşa Kamran Əliyev də axırıncı dəfə dedi ki, bizə biraz səbirli olun, biraz səbirli olun, iş gedir, dayanmıyıqdır. Yaxın vaxtda nə qədər, mən dirəşdim əslində ki, nə qədər gözləmək olar, bu sözdə nə qədər işləyəcəyik biz. Bir ay yarım da gözləyin, bir ay yarım, mən bunu efirdən dəfələrlə demişəm ki, hə, nə ilə nəticələndi, göz qabanmadı. Bilirsiniz, Qurban Bey, bunların içərdən çıxan uşaqlar ki, vardı, əsas məqsədlərinə olduğu gün kimi aydın ortada oldu. İçərdən çıxan uşaqlardan sonra, yadınızdadır yəqin bizim o konferans söhbəti, zərər çəkənlərin ətrafımızdan dağılması, valideynlərin gəlməməsi və qrupdan narahatçılıqlar oldu, geri çəkilmələr, söz söhbət yarandı. Bəzi, bunu çox açıqlamaq istəmirəm. Onda mən gedəndə sonca bir dedi ki, hətta qrupda deyilmişdi ki, bir aydan sonra şəhidlik də veriləcək. Yəni dekabrın 6-sında içərdən çıxan, uşaqlarımız içərdən çıxmış, bəraq alda çıxdı və bizim öldürülənlərin də bir ay çəkməz şəhidlik statusu verilməsinə söhbət gedirdi. Mən onda 2 aydan sonra bir də yenə Qasım Məmmədov yanına getdim. Dedim, məhkəməyə vermişim. Özü dedi ki, orada bir bənd var. Bunlar hamısını bir yerdə istəyir məhkəmə olsun, istəyir inzibati məhkəmə olsun və yaxud da ki, hərbi məhkəmə hansı olur olsun, bir yerdə idarə olunur bunun hamısı. Birbaşa baş prokurorluqda hazırlanır. Özləri, bilirsiniz, Qurban Bəy, İlham Aslanoğlu tutan vaxtı sorğu göndərildi ki, Qasım Məmmədov Babək Səmidlinin cinayətkar olmaması haqqında biz orada məhkəmədə bir şəhid ailələri, yəni inad etdi ki, İlham Aslanoğlu Babək Səmidlini tanımır. Əgər qatil deyibsə də, cinayətkar deyibsə də, bizim danışdıqlarımıza əsasən deyibdi.
Ve bizim de ki gizlin değil, bir insanı öldürülür ve bastırır, hem de qəbristandan qıraqda bastırır ve vətən xaini. Tanıdı, tanımadı, Babək qatildir da, Babək qatildir ve cinayətkardır. Bəli, ama Qurban Bey, oradan o sorğuya cevap tamam başka cür geldi, hələ cinayet işi gedir, tamamlamayıb. Yani tamamlanmayıbsa biz filan kese cinayetkar qatil deyə bilmərik. İlham Aslanoğlu da tutuldu. Bunların hamısı Qurban Bey, həmin o baş prokurorda, mən bir dəfə demişdim, Lalə xanım bizdən bərabər bir dəfə də olub, Lalə xanımın oğlu adam zadı öldürməmişdi, heç bıçaq da vurmamışdı, adam öldürməyənə 120-ci maddə vurub, heç bir yerinə bir xəsarət yetirməyənə 120-ci maddə verilir, bunun yüzlərlə insanlar da var, 120-ci maddə verilir, amma bu qədər insanların acımasızcasına qətlə yetirilənə 120-ci maddə verilmədi. Nəinki 120-ci maddə? Baxın, döyüşən oğlanları, hətta paşamızın burada söz söhbəti getirdi. Paşamızı orada öldürmək istəyirlər. Polat Həşimovumuzu orada öldürmək istəyirlər. Döyüşən generalımızı, döyüşən polkovniklərimizi, yəni ön cəbhədə olub Erməniyə qanı duran oğlanları nə üçün hamısı zərərsizləşdirdi? Kim zərərsizləşdirə bilərdi? Bu kimə xidmət edirdi? Kimin aşına qatırdı? Baxın, ermənilər, erməniyə döyüşən oğlanları deməli, şərait yaradırdılar ki, ermənilər gəlsin, tərtəri qalsın və yaxud deyil. Bunlar erməniyə qulluq elədi də. Birbaşa vətən xaini Hikmət Həsənova vermək əvəzinə, bizim döyüş qabiliyyəti zəiflətməyin, bütün o vətən xainli olan, o maddələrdə olan əsasların hamısı Hikmət Həsənovun, Teymur Məmmədovun, Qiyas Abbasovun və yaxud da ki, yəni bu Xanlar Vəliyevin, Şəfaət İmranovun, Zakir Həsənovun, Nəcmədin Sadıqovun və bu qətləmdə iştirak edənlərin biri, bu 274-cü maddə ilə içəri qoyulmalı idi çoxdandan. Nə 274-cü maddə verildi, nə 120-ci maddə verildi. Tərtərdə 5 il 6 ay olan həmin bizim məni tək bir yerdə zərə çəkən kimi tanındım. Vüsal Ələsgərovgilin məhkəməsində, halbuki orada da bir oyun qurmuşdu. Mən bunu əvvəldən dedim, Qurban Bey, ha dedimsə də məni hər bir kəs istəyir bu efirdən olsun, istəyir baş prokurordan olsun. Həmişə məni sakitləşdirməyə çalışdırıldı ki, nəticəni görür, nələr olacaq, nələr olacaq, güya ki, həqiqətən bir düzəməli. Qazda xanım, olacaq, tərəsim olacaq, mütləq olacaq. Amma bunların əliyinə yox, bizim xalqın əliyinə, darıxmayın. İnşallah, Qasım Məmmədov deyirdi ki, orada tutulan bir nəvər, güya ki, bu qədər qatildən, bu 703-də tapıb ora qoya bilmirlər, məni zərsəkən kimi tanımayırlar. Mənim oğlumu öldürən Reşat Hacıyevi tutmur, bizim tanımadığımız bir nəfəri tutub ora qoy demirik, onun bu işləri yoxdur. Amma fakt budur, mənim oğluma işgəncə verənlər, Rəşad Hacıyev ora qoy, mənim zərsəkən tanıyası olsaydı, yaxasın boşlamazdı məlimlə. Tanımadığım birini qoy, 3 nəfər qoyubdu 57-dən, 1 nəfər 703-dən, yəni bizim uşaq işgəncə verənlərdən qoya. O da maxi. Qoyub ora və məni orada zərə çəkən kimi tanımır. Nə, mənim oğlumu öldürən qatillərdə zərə çəkən kimi tanımır ki, sən 2017-də tanınmışsan. Axı, orada bunlara lazım o maddələr verilməmişdi, ona ağırlaşdırıcı maddə verir, mən də orada tanıya bilərdim. Bunlar o vaxtdan da mən bunlarla utaqlaşdım ki, sizin bu işiniz saxtadır, heç bir düzgün sinasını söz gedə bilməz. Ancaq bu Fərid Qəribovun özü də, Qasım Məmmədovun özü də, İnad elədilər ki, işdən iş ayrılıb, gözdə bir aya, iki aya, güya ki, Xanlar Vəliyevlərə Hikmət Həsənovların işləri oradan ayrılacaq və onlara əlavə, indi onların məhkəməsi getməli hal-hazırda və mən də orada zərə çəkən kimi tanınmalıydım. Bugünkü günə kimi də gördüyünüz kimi, hamısı tərtərdə olduğu kimi, eyni ilə Qurban Bey, tərtərdə heç bir şey fərq eləmədi. Bir dənə olsun orada tutulan qatilləri, məsələn, qoyulmuşdu, ora Rüstəm Ələsgərov olsun. Güya ki, mənim oğlumu öldürməkdə əli var da, mən zərə çəkdim, tanımışam orada. Rüstəm Ələsgərov hansı cinayəti törədirsə, orada heç bir açıqlama olmadı. Rüstəm Ələsgərov nəyə görə duvara qoymuşdular? Əslində orada məhkəməni tərk etməli idi. İstəyir Tərtər Hərbi Məhkəməsi olsun, Şəki Apellyasiya Məhkəməsi olsun, Gəncə Apellyasiya Məhkəməsi olsun və yaxud istintaq yenilənmiş Bakı Hərbi Məhkəməsi olsun dərzlərindən. Bu cinayət, bu qatillərin heç birinin orada hansı işi görmüşsən, onları danışdırır, onları sübutla, dəli sübutla sübut eləməyə çalışmadılar. Və mən nəyə görə zərə çəkən kimi tanımışdım orada? Niyə mənim, tutaq ki, o biri 5 nəfər bir tutulmuşdu, heç Polad Əzizov vardı orada, ən qatı işgəncə verənlərdən biri olubdu. Polad Əzizov dedilər, qaçırdıqlar Rusiyadadır, keşik etmədilər onu. Nətər olur ki, danışırsınız, Kamil dedi, Zeynalı da kimdir? Bir gün içində olmaqla prezident çıxardı buna rəy verir, 6 ildə ayrı vaxt çıxıb efirdən deyir ki, siqnal verir. 6 ildə mən durmadan çığırıram, dalaşıram, döyüşürəm, savaşıram ki,
Məni qəbul elə, mən bir anayım, mən terrorçu deyiləm. Mənim dərdim bu eşitməkardır, kordur, laldır, eşitməzlikdən gəlir. Bu insan özü qoyub karlığa, körlüğa, lallığa. Baxın, mən 19-cu ildə bu söz deyirəm. O çoxsu bizim uşaqları, yəni içərdən çıxan o valideyn ətrafımızdan dağıtdılar ki, Qasım Məmmədov idi, valideyn siyasətə qarşı. Valideynin 19-cu ildə, 18-ci ildə dediyi bütün o videolar çıxardın, qoyun. Ondan artıq nə demişəm ki, hələ onda bundan qatı danışmışam ki, sürükür rədd olun bizim dövlətdən. Bu dövlət də bizimdir, bu vətən də bizimdir. Arxaim xalq düşmənləri, mafiya başçıları. O vaxtda demişəm, bu vaxtda da deyirəm. Mafiya deyilsinizsə, terrorçu deyilsinizsə, əgər onu Allah dedizdirir, deyim, mən heç bir şey etdə bilməyən bir ana idi. Onun hamısını Allah mənə dedizdirir ki, bu işi kim görə bilər? Bu cür qatı, bu acımasız bir cinayəti törədib və cəzasız qalmaq nə deməkdir bu ölkədə? Hanı bu qanunlu ölkə? Bu ölkədə bir qanun varmı? Dünyanın tanıdığı qatilləri güya istintak yerləridir. Heç bir şey yoxdur. Qurban bəy, əslində mən ən əsas bir sözü demək istəyirəm. Deməli, Qasım Məmmədov deyəndə ki, mən bəs deyirdiniz ki, uşaqlar içərdən çıxdı bir aydan sonra bizim uşaqların şəhidliyi veriləcək. Qatil bilirsiniz mi? Sən ayrı yol getdin. Bilirsən? Bəli, bəli, açıq şəkildə bunlar belədir də. Əslən vətənlər, bir dəqiqə var da xanım, icazə verin. Bunlar qədər özləri alçıq namus adamlardır ki, burada açıq deyirəm, hamı bilsin. Babu Qasımı da, xanları da, Kamranı da, özləri o qədər yaltaqlara, yaltaqlana, arvaqlarla paltarını başqa kişilər pulla alala o qədər ləyaqətdə itiriblər ki, bunlar ləyaqətli insan görəndə narahat olurlar, and olsun onlar. Bunlar həqiqi kişi görəndə narahat olurlar. Bunlar valide ananın simasında bir kişi xarakterli insan görüblər. Hamısı narahat ilahi. Biz ne belə kişi olabilir? Bu qadın qadınlığı ilə belə bir kişi xarakteri göstərir. Biz ne belə nakişi? Bunu Qasım Məmmədov da başa düşür. Əla dərk edir ki, o nakişidir o. Bunu Kamran da başa düşür, nakişidir. Niyə? Çünki 200 bin dolar aldığın faxıya da bunun gizləmə yeri yoxdur. Hələ bana başa şeylər demirəm, ha. Bu adam da arvadın altı patlarını başqa kişilər bu ilə alır. Hamısı, bu vəziyyətdə bu da kişi deyirlər. Bu da ləqəsiz adamlar, əxlaqsız, tərbiyyəsiz, murdar, haram yiyənlərdir bu da. Bu da təmiz yaşayan insanlara görə də dəli olurlar. Ona görə bütün güclərin qoydular ki, tərtəb zərət çəkmişlərin şandaş eləsinlər, sındırsınlar. Çörəklə imtihana çəkdilər, sındırdılar, onlar da çox sındı, alçaldılar, dübarə, iki dəfə, üç dəfə təqir olanlar, sındırılanlar oldu. Onlar öz işləridir. Öz dəvə Allah'a bilər. Məsələ bunda dostlar. Bunlar şəxsiyyət görəndə narahat olurlar. Çünki özləri şəxsiyyətsizdirlər. Bunun başqa adı yoxdur. İşte kişi olsun, qadın olsun. Bunlar getməsələr, rejim dəyişməsə, Azərbaycan dəyişə düzələsi deyil. Özü Allah deyə bilənməyin ki, ay nəmin seçkidir, sən nəsə olacaq? Ay adamlar, dəfələrə demişik, qanunsuz üsullarla vəzifiyə yiyələnən adam heç bir vaxt qanunu iş görə bilməz, görməz. Çünki abırlı adam, xalqına xidmət etmək istəyən adam niyə qanunsuz üsullarla, satıkarlığıyla gəlsin vəzifə? Niyə? Əksinə sən mənə yalvarmalısan ki, xalq olaraq, gəl mənə rəhbərliyə elə. Gəl mənə vaxtı o itir, enerji o itir, mən gəl yiyək, kefsə gedirəm, sən mənə idarə elə, dövlətmə sahib çıx. Sən mənə yalvar, mən səni yalvarıram. Hə, yox, mən sənə yalvarıb hətta satıkarlıq edirəmsə. Hə, deməli, mən alçaq ləqəsiz adamam. Mən çirkin adamam mən. Adam dünyanın gözü qabağını seçkin saxtalaşdırır. Adam şər atıb insanları tutur. Həyatsızcasına məqarəsdümə dediyi kimi. Deyir, bizdə insanlar hüquqları bərpa olub, nə bilə qoruyuruq, deyin, deyir, Almaniya bizdən nümunə gedirməkdir. Qurban bəy, deməli, Valide xanım, bir daha sizi salamlayıram. Sizin xoş gününüzə həqiqətən rəhmət edirəm. Deməli, Qurban bəy, ilk öncə dövlətdir də, gəlin açıq danışaq. İstintak qrupu ya, biz düşündük ki, nəsə eləyəcəklər. Həqiqətən, mən tam səmimi deyirəm. Düşündüm, valla, görüşlər keçirdik, məsələlər izahlədik. Elə məqamlar var idi ki, elə incə məqamlar var idi ki, məsəl üçün, efirdən səsləndi ki, Vaqif Aris deyilir. Həmin vaxtı mənə bəzi məqamlar var, pis təsir. Durdum, tez getdim görüşmə. İki dəvə görüşdüm bu işlə bağlı. Qasım Məmin, Qasım Məmin, nə məsələdir bu? Sonra Valide xanım məsələsi ilə bağlı. Deyəndə ki, Qasım Məmin, şəhidlik məsələsi həll olunmalıdır. Qızlar əziyyət, ailələr əziyyət çəkir. Baxın, doluna bilmirlər, vəziyyətlər pisdir. Heç olmaq bir mərhələ adlayaq, siz bu iş aparırsınız, şəhidliyi verin. Qasım Məmin cavabı oldu ki, sən düşünürsən ki, Valide xanıma
şəhidlik verilsə o prosesdən çəkiləcək. Yəni mən artıq danışmaq bilirsiniz. Mən bu olmaz belə. Gəlin. Fərd bəy bir söz deyim. Buyurun. Bax onu düz deyir. Çünki o mənə dedi ki, sən ayrı yol getdin. Dedim ki, mənim oğlum o zulümdən ölən oğlu. Mən sizə şəhidlik üçün yalvaracağam elə bilirsiniz. İstəyir verin, istəyir verməyin. Mənim oğlumu öldürənə tutmayacaq. Hikmət Həsənov tutmayacaq. Temur Məmmədov tutmayacaq. Şəfaət İmranov ən azından. Mənim fakt budur, mənim tanıdığım. O yuxarıları siz bilərsiniz. Mənim amma tanıdığım. Bax, bu üç nəfərdir vətən xaini verməyəcək. Mən ölsəm bu yoldan geri çəkilməyəcəm. Və o istədilər ki, mən güvar ki, şəhidliyi verirsiniz. Mən o şəhidliyim 200 min xalqımın Allah xalqıma dəyməsin. Xalq bu gün də görürsünüz. Əmin aldığı evdə oturmuşam. Və məni bunlar hətta Qurban bəy, o vaxt uşağın, mən işləyirdim, xadimə işləyirdim. Əlaçsız qaldım, evdən çıxanda, yəni elə bir vəziyyət yarandı, artıq mənim deyildi, getməyəsən, çıxmayəsən bu söhbətdən sonra bir paltarımı götürdüm, evdən çıxdım. Və gəldim, Bərdədə xadimə işlədim. Həmin vaxtı 200 manat uşağın dərmanını pulunu verirdim. Xırda para qaldı da ev kirəsini. Ona çatırmırdı, 1150 manat borçluydum, Pakistan həkimiydi, özü Azərbaycanda. Elə gündə deyirdi ki, nə oldu pulu göndərirsən, nə oldu pulu, nəysə, mən məcbur oldum, o uşağın hamı alırdı, paltar pulusunu yazdım ki, alam onu həkimə verim. Təsəvvür eləyirsiniz, qoy bunu xalq hamısı eşitsin ki, onlar mənimlə bir zulmü, bir ananın belə deyək, həm balamı zulmən öldürür, bunların balası olsun. Ən əziz balası olsun bunlar. Kim ki tərtər işinin bu yerə çatanda biri biləsiniz. Qasım Məmmədov, sağ qolun qurusun səni. O elçilik videosunu hesabdalaşdırdığını quruyacaq insanlar. Sən o xeyri görməyəsən. İnanırsınız, mənim o paltar pulunu düzəltdim. Mən bütün sənətləri mən yığdım ki, o həkimə pulunu verim. 1500 manatdan bekar az puluydu. Hamını ki verildi. Nə baş verdi? Qurban bəy, bütün xalqım eşitsin. Üç yerə bölündü. Deməli, o uşağı qızına, atasına anıyır. Qızının pulu verildi, atasının pulu verildi, mənim pulum dayandırıldı. Təsəvvür edirsiniz, bunlar mənim telefonumu dinləyirlər ki, gündə həkim bana deyir ki, nə oldu pulu göndərirsən, salam pulu göndərirsən, salam pulu, özdə bir tərdə danışıq var Pakistan həkimidir. Bunlar bunu deməli telefonumu izləyirmişlər. Mən getdim dedim, nə tər ola bilir, bu sənətlərin hamısını mən düzəltmişəm. Uşağın pulunu verə bilirsiniz, üç yerə bölmüşsünüz. Atanın pulunu verə bilirsiniz, bilirsiniz ki, mən onu həkimə verəcəm, bunu dayandırmışsınız. O qədər getkiləsə, axırda dedim ki, bura, bütün jurnalistlər təkəcəm bura, sizdən səbəb istəyəcəm. Ondan sonra o uşağın, o pul verildi bir hissəsi və mən yenə də borc elədim, o uşağın dərmanının pulunu bir tərk o Pakistan həkiminə çatdırdım ki, da bir də deməsin ki, nə oldu pulu göndərəsiniz. Amma Allaha belə deyək ki, hər kəsin niyyəti Allaha bəllidir. Mənim bu günləri bu yolları açan Allah oldu. Və məni, Qurban bəy, oradan da çıxartdılar. Bol marketə girdim, 3 ayın içində heç bir əsası olmadan oradan da çıxdım. Mən müdürə dedim ki, 3 aydır burada işləyirəm, kameranı quraşdır, mənim bir dənə səhvimi tap qoy, mənim uşağımı macəriyyətlərim. Dedim, mən səhv axtarmıram. Bir cavan də ağıldan kəm oğlan idi. Mənə dedim, maraqlı deyil, səhvsən düzsən. Onda başa düşdüm və mən ərzəmi sakitcə çıxdım, getdim. Sözsüz, söhbətsiz. Gəldim evin marketdə, siz bax bu efir gedib marketdə işləyirdim. Heç bir əsas olmadan oğlum kimi bir ana deyib qolum boynuma salan bir uşaq qəfildən gəldi, qəfil bir gün başladı çığırmağa. Başladı şeydə çığırmağa. Dedim, nə baş verir, niyə çığırmağa baxmır? Gönləyinə tutub başlayır çığırmağa. Dedim, abala, niyə çığırırsan? Kimdən danışırsan? Sən burada məndən başqa ayrıdan yoxdur, kimdən danışırsan? Kimə nə deyirsən? Pulunuzu alın, yerin çıxın, gedin, pulunuzu alın. Qurban bəy, bunlar belə deyək, insanı elə vəziyyət Allah arada görə eyni ilə bu yolu da Qasım Məmmədovlar getdi. Sadadım buradan sadalamayacağım. 8 dəfə istədilər ki, güya mənim nəyəsə şantaj eləsindən alınmadı. Bütün ətrafımızdakı uşaqlar şantajla, bəzisi şantajla, bir-birinə salmaqla elə bir sübutlar var ki, əlimizdə bunların elədiklərlə. Amma nəyəsə, Allah arada görmədilər. Bunun fikirləri buyurdu ki, Fərid bəy, onu deyirəm ki, fikirləri buyurdu ki, bunlar mən güya şəhidliyə görə bunlara yalvaracağım. Xeyr, istəyir verin, istəyir verin. Ali xan, icazə verin bir şey izah edeyim. Yeri gəlib tüm mütləbun deməliyəm bu şəhidli məsələsiyle bağlı. Əzəm vətənlər, bizim dinimizə görə
şəhidlik Quranla, Allahla və əməllə bağlı olan bir şeydir. Dövlətin qanunu ilə, qərarı ilə yox. Bizdə Azərbaycanda şəhidlik statusu hüququ baxımından yalnız pula bağlıdır, onu biləsiniz. Sadəcə pul vermək üçündür. Kim demiş şəhidlik aldı, ona pul verirlər. Bu demək deyil ki, rəsmi şəhidlik almayanlar, pul almayanlar şəhid deyirlər. Şəhidi Allah özü müəyyənləşdirir. Ki kim şəhidi, kim yox. O dünyada Quranda nə deyir Allah? Allah deyir ki, siz şəhidləri ölü bilməyin. Onlar diridirlər, Allah dərgahında ruzi yeyirlər. Siz anlamazsınız. Biz anlamadığımız şey bir nə bilir kim şəhid, kim yox. İndi Babək Səmidlə şəhid deyir də bunlar. Ailəsində pul verirlər, şəkillərin yayılırlar. Babək Səmidli xalqın da gözündə cinayətkar, alçaq, ləyaqətsiz, namussuzun biridir. Dövlətin Allahın nəzdində. Allah bəyim görmürdü ki, bu gədə, bu Səmidli deyilən Babək, namaz güya qılıcı, Allah deyə deyə odunları orada övləti zorlatdırır, lom soxdurur. Hə? Qız gəlini bir-birinə vurur, ara vurur, alçaldırır, kələk gəlir ona buna, qan batırır. Görmür Allah. Siz Allah kələk gəlmək istəyirsiniz, ona görə də həsən vətənlər. Valide hanım, bir şey biləsiniz. Şəhidlik Allahın verdiyi qərardır. Bizim o həqiqi başa düşdüyümüz İslamda şəhidlik var. Elçin də Tərtər hadisələrində vəhşi zərsində qətlə itirilən hamısı şəhiddirlər. Vətən uğrunda, dini uğrunda, malı və ailəsi uğrunda ölən hamı şəhiddir. Dövlət o taniyyə tarılmaz cəhənnəmə tarzı görür da boş gedir. Kimdir ki? Dövlətin yer dağda Qasım kimi, Kamran kimi gədələrdir da. Onların verdiyi 500-600 mahkəmə lazımdır ki. Xalqın canı sağ olsun. Əzəm vətənlər. Hakimiyyətin öz niyyətində çata bilməməsi üçün. Eşlisiniz validələrin dediklərin. İlk dəfə açı deyə bu şeyləri. Sındırmaq üçün insanları ilk növbədə çörəklə imtihana çəkirlər. İş imkanı vermirlər. İşlədiyin yerə gedirlər, təzik edirlər. İndi mən çox şey özüm, öz şəxsən balalarımla bağlı danışmıram necə deyirlərdir. Bir şey başa düşünsəyiz. Buradan çıxışın bizə yolu var. Düşmən necə birləşir təşkilatlarını bu işlə görürsə, biz də xalq olaraq birləşib əks tədbir görməliyik. Əks tədbir nədir? Bizim bugünkü verişimizin adı sən də 10 mindən biri olmağa hazırsanmı? Mənim əslində baxsa bugün planım ayın 28-idir, sabah 29-udur. Son ayın sonudur. Biz ayın birindən mənim əməkli verməliyəm əməkdaşımıza. Bir bəzi adamlara pul verməliyəm. Bu işləri elə-belə mən qara qaşmaq deyil, cəmat. Mənə nəsənə borcu yoxdur ki, hərə öz keyfindən geçsin, işin gözünü yat, pul qazasın, dolansın, kimsə gecədə yatmasın, gözünün uzun töksün, materiyal hazırlasın, ora qaçsın, bura qaçsın və həyatasın təhlükəyə. Çox yox. 10 min adam, biz 134 min idi. Nəsə nəfəriyik biz indi? Bir dəqiqə. Abunəmizin sayı nə qədərdir? 133.630. Baxın. 133.630 bir ailə. İçindən 10 min adamı çıxardıb. Hərə 10 manat ayda. Ayın sonu gəldi. Ayın 27-sindən 30-dan 3 gün ərzində. 10 manat. Keçirməyən adam, əsən vətənlər. Bir şey başa düşməlidir ki, o özünün və balasının gələcəyini müdafiə eləmir və düşünmür o gələcəyini. Bizim bir başqa yolumuz yoxdur. Hakimiyyət ələ verir. Bax, xalqımızı çörəklə imtihana çəkir. Mənə Vaydananın bu ev kampaniyasından sonra bəzi adamlar başladılar mənə yazmağa. Mən bilirəm ki, onların bir çoxu kimlər idarə eləyir və nə məqsədə bunu eləyirlər ki, Adət Firdim öz ana mövzusundan çəkilsin. Güya bura mən xeyriyyə təşkilatıyam. Ona buna ev alaq, dərman alaq, maşı yox qətiyilə. Canı sıxacaq dövlətin, dövlət vəzifələrini izlə eləməlidir zərəsləmişlərin qarşısında. Gəl bunu da ev alaq, bunu da ev alaq. Kim kimi ev almaq istəyir, yesin alsın. Bu kampaniyanı mən valide anaya ev üçün eləməmişəm, dostlar. O günləri bir nəfər yaxşı yaz, dedi ki, Efra yazmışdı. Ki, valide ana, sənin bizdə heç bir borcun zadın yoxdur. Biz sənə boşluyuq. Elə borcumuz var ki, onu heç bir qaytara bilməyəcək. Nə evinə, nə iş nəyinə. Üzr istəyirəm, valide ana buradadır, üzrünə deyirəm. Çox üzr istəyirəm. Valide ana bu millətin ləyəqətin namusunu qorudu, bərpa elədi. Ləyəqətin bərpa elədi.
Bunun əvəzi yoxdur. Milyardların qiyməti yoxdur bunun. Amma mən siyasətlə məşğulam burada. Xeyriyyəçiliklə yoxatıyam. Qazinin ehtiyacı var. Minlərlə qazi var. Birini eləsən, ikincisini arazı alacaq. Minlərlə adamın evə ehtiyacı var. Birini eləsən, ikincisini arazı alacaq. Əməni eləmirsən. Ona görə burada hamı eşitsin. Heç kəsə dostlar o əvvəl buraxdığımız səhifi təkrarlamaq fikrim adım yoxdur. Biz mərkəzləşdirilmiş qaydada maliyyə toplamalıyıq. 10 min adam hərə 10 manat hər ayın axırında pul versə və eləyir 100 min manat. 100 min manat hər ay bizim büdcəmizdə pul olsa, mən onu özüm gözəl bilirəm. 5-6 növrək saqqalına açıq şəkildə, indi bugün eləmişik, şəffaf şəkildə bu qədər pul yığıldı, bu işdə bu pul hesabı görüldü. Əsən vətənlər, rejim mənim xalqımı çörəklə imtihanı sındırıb alçaldır, istədiyini eləyir. Sən də millət olaraq mən deyə eləməsə xeyir yoxdur. Kim nə deyə desin? 10 min kişi mənə lazımdır, 10 manat hər ay ayın 20-30-dan da pul gedirsin bizim hesabımıza. Rusiyada yaşayan qardaşlarımız, Azərbaycanda yaşayanlar. Mən bir hesab göstərdim. Azərbaycanda bizim hesabımıza yığılan pul nə qədər idi, bildiniz? Baxın. Deməli, 4 gündür. Axırıncı dəfə deməli yığılan 754 manat cəmi pulumuz var idi ayın 25-də. 500 manat valideynəyə biz yardım elədik. 4000 evinə elə bil bizim borcumuz qalmışdı. Onu yığmadı, o düzəlmədi. Valideynin dava dərmanı var, problemləri var. 500 manat verəndən sonra 254 manat pulumuz qalmışdı. 26-sında cəmisi 37 manat yardım olub. 27-sində cəmisi 9 manat yardım olub. Bu gün də 33 manat yardım olub. Cəmisi 333 manat hesabımızda pul var. İlham Aslanoğlu. Bu Azərbaycanda yaşayan 104 mindən çox Azərfidim ailəsinin elədiyi yardımdır. Bu yardımdan heç bir irəliləş ola bilməz. Mən yerinə deyirəm, 100 min adam Azərbaycanda da onun 100 min lazım deyil. 10 min hərəsi 10 manatdan hər ayın axırına yardım edəsə, heç kəsin ailəsinə 10 manat onun büdcəsinə təsir edə bilməz qətiyyən. 10 manat pul deyil bu günləri. Amma sizin o qoyduğun 10 manat mənim əlimin altında 100 bin manat puldur. Hər ay o boyda pul yığışacaqsa, mən gözəl bilirəm ki, bu rejimə qarşı hansı mübarizəni təşkil etmiyorlar. Nəsə ki, bizim hər rayonda nümayəndəmiz yoxdur. Nəsə ki, mənim ən azı Azərfidim olar, mən deyəndə, yəni Azərfidim ailəsinin bizim. Azərbaycanın 5 ən azı regionunda, heç yoxsa bir 5 jurnalistimiz yoxdur. Bir 10 nəfərdən bir operatorumuz yoxdur. Biz heç bir uğur əldə edə bilməyəcəyik. Özünüz anlatmayın. Mən burada danışa bilərəm. Ey, aylan illərini. 6 il danışıram, bir 60 ildə bundan danışaram. Amma danışmaqla donuz, əzəm vətənlər. Kərdidən, daradan çıxan deyil. Donuzun burnu döyə-döyə, əzizə çatmaq lazımdır. Bunun üçün də biz nə etməliyik? Biz xalqı təşkilatlandırmalıyıq. Bunun üçün işlər görülməlidir. O işlərə pul lazımdır. Mən sizdən xahiş və tələb edirəm bir qardaşınız kimi, ailənizin bir üzvü kimi. Kim nə deyə desin? Hər ayın sonunda, hər əniz 10 min kişi ağzını bizə, hər adam 10 manat pul keçirsin və bir şey bilin ki, pul keçirəndə düşünün ki, səndən başqa yardım edən yoxdur. Düşünmə ki, 133 min kişi var, əşrinin yəqin 15 min, 20 min adam yardım edibdir. Yox, 15 adam yardım edib. Bugün dəhşət gözünün qabağındadır. Hesab gözünün qabağındadır. Baxın, bax, ayın 28-də bugün bir nəfər 1 manat, bir nəfər 2 manat, 2 nəfər hərəsi 5 manat, birinci 20 manat. 33 manat yardım olub. Siz bununla başa düşmədim, nə fikirləşirsiniz? Kim gər bəy bizim əvəzimizdən bu işləri edəcəkdir? Dedim, dövlət çörəklə imtihana ki, valideynə danışdı. Çörəklə imtihana da ki, sındırır bu milləti. Gəl, nəsə olmuşsa, 53 dən kişi sahilə qalxıb biz. Bir 100-200 adamı qoruyub saxlaya bilək. İndi valideyn anasını vətənlər, başa düşünəsiniz. Balasına görə, ləyəqətinə görə sınmadı. Nə qədər çalışdır, sındıra bilmədilər. Axırda Allah dedi ki, ey Azərbaycan xalqı, bu qadın bunu haqq eləyib, buna tez onun sahib çıxıb. Hamı valideynə deyil axı. Hamı da o iradə yoxdur axı. Hamı da o bala eşq, ana məhəbbəti yoxdur axı. Bu məmləkətdə balasından imtina ilə analar olub, bu tətir hadisəsində. Doğduğu uşağın, böyüklü uşağın oradan da erməni seksual xidməyə göstərdi inanan valideynlər olub.
balasının it kimi, heyvan kimi bastırılmasına gözəl adam olub. Kiri çatmıb, sazı güllənib, sən it oğlu. Sən kimsən mənim balamın ekskvatorundan heyvan kimi bastırırsan? Başa düşürsünüz. Bütün bunların hamısını rejim yaradıb. Bu rejimə qarşı vaxtında mübarizə aparmaq lazımdır. Necə ki, heyimiz var. Necə ki, azafirdim var. Necə ki, qurbanın səsi var, nəfəsi var. Necə ki, valideyn var. Necə ki, tərid, qərib oki adamlar var, ərəstudlar var. Abid Qafarovlar var. Başa düşünün siz. Bunlar olmayan sonra olacaq. Anlayın məni. Bu günlərə biz 10 manat qoymaqla bu problemi həll edə biləriksə, bu etməyəcəksə, sabah 1 milyon qoymaqla da həll edə bilməyəcək. İstəyirəm, hər bir adam bunun farkında olsun. Qurban bəy, maliyyə məsələsi həqiqətən vacib məsələdir. Hər kəsi mən dəvət edirəm. Yəni, bunu aylıq eləmək lazımdır. Çünki ermənilərlə müqayisəli mən verim. Vaxtilə işğal etdikləri Qarabağda infrastruktur layihələri üçün, müxtəlif işlər görmək üçün milyonlarla pul yığırdılar. Bax, bəyənmədiyimiz, pul olmayan dediyimiz erməni. Az idilər, yalavaz idilər, amma ora pul göndərdilər. Yəni, təbii ki, hansısa bir kiçik məbləğlə o, yəni, elə bir siqaret puludur, hansısa bir nəysə puludur, bunu etmək lazımdır. Mən hər kəsdən xahiş edirəm, qurban mənim dəfələrlə qaydır mövzuya, qaydır mövzuya, qaydır mövzuya. Amma bir şey anlamaq lazımdır. Bu iş üçün lazımdır. Bu iş bu pulsuz getmir. Yəni Qurban Məmmədov bunu öz üçün istəmir, şəxsi maraq üçün istəmir. Hər şeydə burada real olaraq göstərir ki, hansı məbləğ xarakət edir. Qurban mən icazə verin, qayıdım şərhli bir şey deyim mən. Təbii Fərid bəy çox xahiş edirəm. Deməli bəzi dostlar mənə təşvik etdilər ki, sən kartı öz adına at, sən öz adın olsun bir dəfəlik. Hamı bilsin ki bəzi adamlar şəxsə istəyir ki, sənin öz adında olsun şey. Sən onun adını keçirirsən, nə bilə adamlara bu psixoloji pis təsir edir. Dostlar, fərq yoxdur, mənim özüm üstündə kart deyək, açmışam, mənim adımda kartda var. Söyüdündən getmiş kimin adınadır? İlham Aslanoğlu'nun adında kartımız var. Bir də Rusiyada kartımız var. İstəyən adam bunu yardım eləsin. Onsuz da o mərkəzdən, o yalnız onu mən idarə edirəm, o biləsin. O pulun hər qəpinin məsuliyyəti də mənim boynumdadır, mən o cavab verirəm. Sabah əgər siz biz görsəz ki, yığılan pul təyinatı da xəstəmir, bu özlə deyirlər ki, validən adından pul yığdı, qurban apardı, restoran aldı, almadı, neynədi. Mən yetmiş İngiltərədə çıxa bilmirəm, Fərid bəy. Danışırlar, deyil belə. Başa düşün siz, hər şey gözünün qabağını eləyir. Açıq şərtli hesabatı verin mən sizə ki, nə qədər pul gəldi, harim nə qədər pul getdi. Mən onu eləyirəm, Qurban Məmmədov Cəlaloğlu. O pulun bütün məsuliyyəti mənim boynumadır. Qardaşlar, mən sizə deyirəm ki, İnanırsınızsa bu 6 ildir biz efirdə bu işləri aparırıq. Nə iş görmüşü gözünün qabağındadır. Əgər etibarınız varsa, hər ay 10 manat 10 min adam bizə lazımdır. 10 min. Dünyanın harası yaşı yaşasın. 10 manat heç olmasa bu getirin. Ki, ayda 100 min pul yığılsın ki, biz bilək ki, bizim pulumuz var. Və qeyrətli balalarımızı bu alçaq rejimin caynağından ən azı maddi baxımını xilas edə bilək. Bilirsiniz, nə qədər insan məkul hər gün. Amma bu demək deyil, biz xeyriyyə təşkilatı deyilik. Mən siyasətlə məşğulam. Mən yalnız bu rejimin əleyhinə ardıcıl, prinsipal, öz haqları uğruna mübarizə aparan adamlara maddi dəstək verəcəyəm. Ay, mən xəstəyəm. Nisəsi mənə yüzlər adam mənə yazır. Elə bilər ki, mən burada pul kəsdən maşarım var. Çünki mən burada pul paylayırım zaman. Yox, elə şey yoxdur. Yalnız rejimə qarşı ardıcıl, prinsipal, və öz hüquqları uğrunda mübarizə aparan insanlara mən yardım edəcəyəm. Mənim iş məqsədim budur. Kim istəyir ki, qazilərə yardım edəsin, laf gözlər, biz də qoşlara, biz də təbliğ eləyərik, başqa kanallarda istədiyiz oynayam, dəstək verim. Amma Azərfilm kanalı tam siyasi kanaldır. Burada heç kəsə yadınızda qalsın. Ehtiyacı olduğu yardım olmur və olmayacaqdır. O bizlik deyil. İstəyirəm, hamı onu bilsin. Buyurun, sözünüzdə.